Bugün danışacağımız mövzu Səfəvilər dövlətinin 17-ci əsrdə, 16-cı əsrə qədər olan dövründə, yəni 16-cı əsr daxil olmaqla olan dövründə iqtisadi, ictimai həyatı və mədəniyyətidir. Deməli, əvvəlcə biz Səfəvilər dövlətinin bu dərsində verilmiş, belə deyim ki, qruplarını deyək sizə. Məsələn, feodalları üç hissəyə bölünürdü Səfəvilər dövründə. Bir şeyi xatırladım ki, sizə Səfəvilər dövründə olan feodalların sırası əzbər bilinməlidir. Çünki orada sıranı dəyişib bəzən testə sual salırlar. Ona görə bunu əzbər bilmək lazımdır. Feodalların birinci qrupuna hərbi feodallar daxil idi. Zümrə deyərək işlənir bunların təbəqəsi. Yəni bu da bir təbəqə anlayışıdır. Zümrə təbəqə deməkdir. İkinci qrupuna ruhanilər, ali şiə ruhanilər aid idi. Ali şiə ruhanilərə deməli sədr başçılıq edirdi. Üçüncü qrupa deməli, yerli feodallar yaxud məmurlar daxil idi. Bu Səfəvilər dövründə feodal zümrələr idi. Növbəti qruplarımızdan biri kəndlilərin qrupu. Üç qrupa ayrılır. Kəndlilərdə birinci qrupu hampa adlandırırlar. Bəzi kitablarda onu rəyyət kimi verirlər. Sonra rəyyət ümumi kəndlərə qoyulan ad oldu. Hampa nə idi bəs? Deməli, hampa onların öz təsərrüfatları var idi. Amma torpaqları yox idi. Ona görə gedirdilər, dövlət iqtabək torpaqlarını icarəyə götürüb becərirdilər. İkinci qrupa aiddir rəncbərlər. Rəncbərlərin nə təsərrüfatı var, nə də ki torpaqları var. Yəni, başqasının torpağında başqasının təsərrüfat alətləri ilə belə deyim ki, dolanırdılar. Onlar özlərinə yaşayış qurmuşlar belə. Üçüncü də ki, deməli, kəndlər idi. Bunlar köçəri həyat tərzi yaşayırdılar. Vergilərdən müəyyən qədər azad idilər və bunun müqabilində dövlətə orduda xidmət etməklə təşəkkürlərini bildirirdilər. Növbəti təbəqəmiz sənətkar təbəqələrdir. Sənətkar təbəqələri yenə üç yerə bölünür. Birincisi müstəqil çalışan sənətkarlar idi. İkinci sənətkar növü əsnaflarda birləşirdilər. Bunlar sənətkar birliyi idi. Ümumiyyətlə, biz 13-14-cü əsrdə sənətkar birliyindən danışanda orada əxlərin adını saymışdım. Bu əxli adlanırdı. 17-ci əsrdə bu sənətkar birliyi əsnəf adlanır. Üçüncü qrupa aid olanlar da feodalın emalatxanasında çalışırdılar. Bunlar həm dövlətə, həm də feodala vergi verməyə məcbur idilər. Torpaq mülkiyyət formalarından danışmaq lazımdırsa bu dərs. Bir dənə tiulu mən ayrıca qeyd eləmişəm bu lövhədə. Çünki digər torpaq mülkiyyət formaları əvvəlki dərslərdə, yəni məsələn 15-ci əsrin mədəniyyəti dövründə olan torpaq mülkiyyət formaları idi. Sadəcə sorğanla tiul fərqlənmişdir. Bir şey nəzərinizə çatdırım ki, artıq neçənci dəfədə kursda bu sual düşür. 15-ci əsrdən etibarən xidmətə görə verilən torpaqlar iqta deyildilər. Yəni 15-ci əsrdə bu adlanırdı soyurqal, 16-cı əsrdən etibarən isə tiul adlanırdı. İqta 15-ci əsrə qədər olan dövrdə qalmışdı. Bunu nəzərinizə saxlayın. Bəs yaxşı, soyurqal torpaq mülkiyyət forması niyə ləğv elədilər? Çünki soyurqal torpaq verilirdi və onların sahibləri irsilik hüququ qazanırdılar. Buna görə də artıq dövlətdən ayrılırdılar, öz başına yaşamağa başlayırlar və beləcə dövlətin mərkəzləşmə tədbirlərinə mane olurdular. Ona görə də soyurqalın əvəzinə tiul verməyə başlanmışdı. Tiul torpaq sahibləri isə dövlətə vergi ödəyirdilər və onların torpaqları irsi keçmirdi. Yalnız deyir, şahın xüsusi icazəsi olmalıydı ki, bu torpaqlar irsi keçə bilsin. Bununla bərabər vergilərdən danışırıq. Bu dərs sizə vergiləri ayrı-ayrı qeyd eləməyib. Lakin mövzu olan vergilər, deməli, mal cəhətdir, məhsul vergisidir, bəhrədir. Sudan istifadəyə görə alınan vergidir, çoban bəyidir, otaqlardan istifadəyə görə alınan vergidir. Deməli, 1565-ə qədər tamğa vergisi alınırdı. Tamğa dedi ki, Monqolların dövründə gətirilmişdi, sənətkar tacirlərdən alınırdı. Tamğa vergisi burada birinci Təhmasib tərəfindən ləğv olunur. Tamğa vergisini ləğv eləmək istəyən birinci Həsən idi, ümumiyyətlə Uzun Həsən, yaxud Həsən Padşah. Birinci Həsən ləğv eləmək istəyir, amma o buna nail ola bilmir və nəhayət Təhmasib bu vergini ləğv eləyir. Bununla da sənətkarlıq və iqtisadiyyat, sənətkarlıq və ticarət inkişaf eləmiş olur. Ümumiyyətlə, digər Səfəvi hökmdarlarından birinci Abbas deyir, vergi sahəsində tədbir görmüşdü. Məsələn, nə eləmişdi? Deyir, Ordubad əhalisinin göstərdikləri sədaqətə görə təşəkkür rəmzi olaraq vergilərdən azad eləmişdi. İkinci Abbas deyir, əhalinin borcunu ləğv eləmişdi, vergiləri yüngülləşdirmişdi. Sultan Hüseyn də vergi sahəsində iş görmüşdü, amma bunun işi müsbətə doğru olmamış. Yəni, vergiləri artırmışdı, əhalinin siyahıya almışdı ki, bu iqtisadi böhranı göbericiləri artıraraq aradan qaldırmasıydı. Bu da uğursuzluqla nəticələnmişdi və üsyanlar olmuşdu ona qarşı.
Ümumiyyətlə, 16-cı əsrdən etibarən Səfəvi ərazisindən Avropaya ipək daşınmasını, belə deyim ki, insarı almaq uğrunda ticarət şirkətləri arasında rəqabət gedirdi. 16-cı əsrdə Səfəvi bazarına Moskva və Ost-Hind şirkəti daxil olmuşdu. Nəzərinizə çatdırım ki, hər iki şirkət ingilis şirkətidir. Yəni, Moskva sözünü görüb fikirləşməyin ki, bu rus şirkətdir. Xeyr, ingilis şirkətdir. Və 1-ci Təhmasibin dövründə ingilislərlə ticarət müqaviləsi imzalanmışdı. Bu, bir yerdə imtihanda düşmüş sualdır, ona görə diqqətli olmaq lazımdır. Hətta deyir, onun dövründə ingilis şirkəti Anthony Jenkinsonu göndərir bura. Anthony Jenkinson həm də ki, misyoner kimi fəaliyyət göstərdi. Yəni, gəlib buranı öyrənmək və öz şirkətinə məlumat verirdi. Fəaliyyəti buydu, bundan ibarət idi. Keçən dərs 17-ci əsr deməli, dövrünü danışanda, mən orada 2-ci Abbasın dövründə çap aparatından danışdım. Burada təkrar yazmışam ki, dərsdə var çünki. Və deyir ki, 2-ci Abbas ölkəyə çap maşını gətirmək istəyir, lakin bu alınmır. Çünki onun ölümü bu işi yarımçıq qoyur. Ondan sonra gələn Süleyman lazımıza belə deyim, vəsait ayırmır. Bilmir. Yəni, Süleymanın bicana yanaşması lazımıza vəsaitin olmaması və Şah Abbasın ölümü bu işi yarımçıq qoyur. Bunun ardınca mədəniyyət dərsindən abidələri qeyd edirik burada. Məsələn, 16-cı əsr abidələrini qeyd eləmişəm. Bunların adı əzbər olmalıdır. Məsələn, burada var 1539-cu ildə Təhmasibin dövründə Şeyx Səfi xalçası toxunmuşdu. Yəni, bu da belə deyim ki, mədəni bir hadisə hesab olunur. Bunu da 16-cı əsrə götürmək olar. Eyni zamanda 17-ci əsrin abidələrini qeyd eləmişəm. Burada 17-ci əsrdə bəzi şeylər var, onu deməliyəm. Məsələn, Cümə məscidi harada yerləşirdi? Gəncədə yerləşirdi. Şah 1-ci Abbasın dövründə inşa olunmuşdu. Bunu qeyd eləmək lazım. 1606-1607-ci illərdə. Nardaranda Məscid və Kələxana məqbərəsi 1663-cü ildə idi. Hər ikisi Şah 2-ci Abbasın dövründə idi. Nardaran Məscidi bildiyimiz kimi Bakıdadır. Kələxana məqbərəsi isə Şamaxıdadır. Sonra Ordubadda Kərvansara var idi. Ordubad Kərvansarası da 1-ci deməli Abbasın dövründə inşa olmuşdu. Hətta belə bir Ordubadla bağlı şəhər də, sual da düşmüşdü ki, o hansı şəhər idi ki, belə deyim, göstərdiyi yardıma görə vergilərdən azad olunur və burada Kərvansara da inşa olunmuşdu. Bu şəhər Ordubad şəhəri idi. Sonra Suraxanıdakı abidə var. İçəri şəhərdə Hindli tacirlərin yaratdığı Kərvansara var. Suraxanıdakı abidə dediyim Atəşşah idi. Hal-hazırda da yəni bizim gedib ziyarət elədiyimiz mədəni abidələrdən biridir. Bir də Laçında Sarı Aşıq Çoban məqbərəsi var idi. Bu məqbərə 93-cü ildə ermənilər tərəfindən dağıdılmışdı. Ermənilərin belə deyim ki, vandallığına məruz qalmışdı. Eyni zamanda burada cədvəldə şəxsiyyətlərin adı da verilmişdi. Onlardan xüsusilə lazım bildiyim, məsələn, Kəmaləddin Behzaddır. Çünki Behzad o dövrdə rəssam idi və İsmail tərəfindən, 1-ci İsmail tərəfindən Təbrizdəki belə deyim, kitabxananın rəisi təyin edilmişdi. Dövrün tanınmış astronomlarından Qiyasəddin Mənsurun adını qeyd eləmişəm. Çünki o, İsmail tərəfindən bərpa edilmiş Marağa Rəsədxanasının rəisi təyin edilir. Bir də dövrün məşhur müğənnisi Hafiz Lələnin adını qeyd eləmişəm. Bu tərəfdə isə tarixçilər var. Məsələn, Həsən bəy Rumlu 1-ci Təhmasibin dövründə yaşamışdır. Əhsənət Təvarix deməli, əsərini yazmışdır, amma onu tamamilə bizə gəlib çıxmamışdır əsəri. Sonra İskəndər bəy Münşi var. Münşi Şah 1-ci Abbasın tarixçisi olmuşdur. Onunla bağlı əsər yazmışdır. Bu əsər Səfəvi dövlətinin öyrənilməsi üçün çox qiymətli bir əsər idi. Sonra Məhəmməd Tahir Vahid var. O da ki, Şah 2-ci Abbasın deyim ki, dövrünü xarakteriz edən bir əsər yazmışdır. Abbasnamə adlı. Amma onun özü həm də deməli, Süleymanın vəziri olmuş. Yəni, 2-ci Abbasdan sonra gələn Süleymanın vəziri olmuşdur. Süleymanın adını bəzən 2-ci səfi kimi də qeyd edirlər. Yəni, onu diqqətimizdə saxlamalıyıq. Bir də bu dövrdə ənənəvi olaraq Səfəvi ərazisinin ipək ticarəti həyata keçirilirdi. Bu, deməli, ticarət Hindistan yoluna gəlib gedirdi. Bizdən onlara ipək zat gedirdi. Oradan bizə, məsələn, ədviyyatlar gəlirdi. Nə bilim, lazımdır. Bu ərazidə olmayan digər Səfəvi dövlətinin iqtisadi mədəni həyatı bu qədər. Növbəti videolarda görüşərik. Hələlik.